Oy, dana qəşəng qızdır. İndi mən buna nətər yazım, nə yazım? Alov atmışam, bəs edə, qoy sevinsin. Yazım da, salam xanım. Xanım, yox. Balaşka. Salam Balaşka. Nasıl cavab yazmıyor? Ne yazmıyor? Gedək bir manatlıq dönər yiyək. Üstündə ayran. Yenə yazmır. Sən kimsən? Alo. Xanım. Ay xanım. Okey. Başqa cürə. Bunun başa düşmürsən sən. Başın nənəmin lustrasının lampıçkasına oxşuyur. Storylərin çox aqressivdir. Başdan qırışasan. Görə indi buna cavab yazacaq. Burnun çox yekədir, gözlərində kasva. Başın bədənindən çox yekədir, biraz kökəl. Skeletə oxşuyursan. Bloka atdı. Mən neynədim ki? Gözlə, bu elə belə qalmayacaq. Gözlə səni Facebookda tapın. Aha, so, əla. Sən elə bilirsən ki, sən dünya gözəlisən, Balaşka. Mən sənin dərdindən ölmürdüm. Bana belə. Kimsə neysən? Hamımız eynisiz onsuz da. Davay, davay. Heç lazım da deyildin sən mənə. Davay. Siz hamımız eynisiz, sizə pul lazımdır. So, blok. Hə, çatdırmadın yazmağa.